Gəlin hissə-hissə verilmiş funksiyaların limitləri haqqında düşünək. Cəbri olaraq f(x) kimi verilirlər. Videonu dayandırıb limitləri özünüz tapmağa çalışın. Onlardan bəziləri birtərəfli, bəziləri normal, bəziləri isə iki tərəfli limitlərdir. Yaxşı, gəlin ilkindən başlayaq. x 4-ə yaxınlaşdıqca, yəni sağ tərəfdən yaxınlaşdıqca buradakı müsbət 10-u göstərir. Bir sözlə x 4-dən böyük olanda f(x) x-in kvadrat köküdür. 4-ə sağdan yaxınlaşdıqca funksiyanın bu qiyməti ki, çəllidir. Odur ki, bunun cavabı kök altında 4 olacaq. X 4-ə bərabər olanda yuxarıdakı ifadə götürülsə də, bu limitdə 4-dən böyük ədədlərdən danışılır. Yəni sağdan yaxınlaşırıq. Odur ki, bu ifadədən istifadə edirik, bu da 2-yə bərabərdir. Bəs 4-ə soldan yaxınlaşdıqda limit nəçə olur? İndi bu ifadədən istifadə etməliyik. Ona görə də 4+2/4-1 yazırıq. Bərabər olacaq 6/3-ə, yəni 2-yə. Onda x 4-ə həm soldan, həm də sağdan yaxınlaşdıqda limit eyni cavabı alır. İki tərəfli limitin olması üçün soldan da sağdan da eyni limitə malik olmalıdır. Odur ki, bu da 2-yə bərabər olacaq. X 2-yə yaxınlaşdıqda f(x)-in limiti neçədir? Bu hal üçün yuxarıdakı ifadə keçərlidir. Bu ifadədə x 1 olduqda məxrəcimiz 0 olur. Lakin x 2 olduqda qrafik kəsilməzdir. Odur ki, sadəcə yerinə Alınır iki, iki yəni, alırıq. Alınır 2^2 / 2 - 1, yəni 4 / 1. Cavabda 4 alırıq. Başqa nümunəyə baxaq. Başqa bir hissə-hissə verilmiş funksiyamız var. Videonu dayandırıb özünüzü sınayın. İndi birlikdə edək. x - 1-ə sağdan yaxınlaşdıqda limiti tapaq. Əgər sağdan yaxınlaşırsaq, -1-dən böyük bərabər olduqda bu ifadədən istifadə edəcəyik. Odur ki, bu limit 2^-1-ə bərabərdir. Cavab 2/1 edir. Bəs soldan yaxınlaşanda nə keç olur? Bu hal üçün isə yuxarıdakı ifadəmiz var. Mənfi 1-dən solda olan x-lar üçün odur ki, bu limit yuxarıdakı ifadəyə uyğun olaraq sinus -1 üstəgəl 1 olacaq. O da bərabərdir sinus 0-a. Cavab edir 0. x -1-ə yaxınlaşanda y x-in limiti neçə olur? Göründüyü kimi sağdan və soldan müxtəlif limitlər alınır. Əgər birtərəfli limitlərin cavabı eyni deyilsə, deməli bu limit mövcud deyil. x 0-a sağdan yaxınlaşanda limit neçədir? Əgər 0-a sağdan yaxınlaşıırıqsa, bu hala uyğundur. 0 bu aralıqda yerləşir. Bu aralıq daxilində də buradakı ifadə kəsilməzdir. Odur ki, sadəcə yerinə qoyuruq. x 0-a bərabərdir. 2 üstü 0 da 1 edir. Bu qədər